Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Bugün sizdən bir malikanə çəkilişinə gəlmişik. Sizlərə bir dənə ev təqdim edirəm. Bura bağçadır, 200-250 kvadratdır bir bağçadır. Arrendəyə verilib, içəri girməməyizdin səbəbi. Balaca babalar yatırıb, istirahat edirlər. Bu da arrendəyə verilib, aylıq 1500 manat arrendəyə verilib, sənədlər qutçadır. Bu, daxil olan kimi, bu. Həyat yanı sahəsidir. Daxil özü evə daxil olur. 7 sotu içində yerləşir. Bir dənə. 450 kvadrat. Bir dənə qəşəng çək bunu. 450 kvadrat. 450 kvadrat. Burada bir köməkçi otaq var həyat şəraiti üçün. Gördüyünüz kimi stifonlandı. Yuxarıda bir dənə terası var. Balkon hissəsi. Mərtəbə arası manarik, keyfiyyətdəki super, super. Evin böyük hissəsini bir dənə yüngül göstər, qazanxana, kombuza, hamısı orada yatırım, 60'lı kombu, 80'li idi. Yəni, op, bir dənə kombu, op, şeyli qız. Qafın orlu evə. Birinci, qafılan kimi orada girişdir. Sağ tərəfdə evimizin geçən gözü olan geniş bağlı parketlərlə, üst figurlarla yığılmış qonaq otağı. Evdə də bəzi əşyalar qalıcıdır. Burada bir yataq otağı var. Hı, otağı da gəl göstər. Tamam, işini görək. Aha, gəl. Otağı görsən, geniş otağı, kvadratı da 450 kvadrat olmuş. Və bu hissədə evimizin... Bu da evimizin mətbəx hissəsi. Gördüyünüz kimi, baxalı mebel yığılıb mimarlıqla. Yəni evdə görülən bütün işlər, hamısı yüksək keyfiyyətli işlər. Daxil olduq ikinci mərtəbə. Gördüyünüz kimi, bu da fıstıq ya palıd ağacıdır. Böyləni baxalı ağacdan yığılıb. Daxil olan kimi, birinci yerləşir burada bir dənə otaqdır. Bəli, otağı bir dənə göstər. Burada şəxsi əşyalar olduğuna görə balaca qabağı kəsdim. Burada diğer bir yataq otağıdır. Bu yataq otağından bu terasa çıxış var. Gördüyünüz kimi. Süper. Əhatəsində də hamısı villalardır. Bu villa deyil, bu malikanədir. Bura detski otağıdır. Detski otağın adli olaraq sanitarla sanuzeli var. Tamam. Yəni ki, evin keyfiyyəti yüksək səviyyədədir. Çox yüksək səviyyədir. Və burada balkon hissəsi. Baxsan görürsən, 2 mərtəbə, 1 mansard var. Keçirik evimizin mansard hissəsini. Bu da evimizin bir 100-150 kvadratlı mansard hissəsi. İzolyasiya sistemi, yüksək səviyyəli izolyasiya sistemi oldu. Və bura qonaq, qara qabirlər arasında yerdir. Burada da mətbəx hissəsi nəzərdə tutulur. Və sənayət paket qutucu, qatəbləyə yararlıdır. İkisinin qiyməti bir yerdən 800 min manat. Düz kontakton dükkanının yanında, binə mərkəzə yaxın yerdir. Real olsa qiymətdə endirim var. Belə gözəl evə Allah-u Teala hər kəsə qismət eləsin. Biz izlədiyiniz üçün təşəkkürlər.